my darling, gedirik Selim'le ama hara gedirik bilmirəm. Her zaman dikemin lukum. Bir qədər makyaj filan da eləmişəm və gidiyoruz. Bunu satıb başa çıxamadım, deməli özüm götürürüm. Biz gidiyoruz, nəriyə bilmiyoruz, yolu keçək. Gəldik parka, amma parka gəzməyə çıxmamışıq. 17-yə minib istəyirəm gedim Koala Park tərəfə, nə bilim, Dostluq Kinoteatrı tərəfə. Və oradan üz aşağı 28-ə düşüm, orada bir yer var, ona baxmaq istəyirəm. Bugün hava gəzəldi, həm də gəzəyə ayaqlarımız açılsın 28-dən sonra. Oralcan ayaqla gedib ondan sonra halımıza baxarıq metro ilə. İçəri şəhərə gedək və yaxud çünki metro ilə yanımıza getmək zülümlü tələbələrin vaxtıdır. Metro ilə içəri şəhərə gedək ya ayaqla. Burada bilmirəm valla nə çıxıb, ya təzə xala mələ gəlib. Olmuşam xallı qız. O xal nə xaldı, qaşa düzdü, nəsə, neydi? İrəvanda xal qalmadı, o xal nə xaldı, qaşa düzdürmüsən. De görüm nə xaldır, qaşa düzdürmüsən. Yar nədir, yar nədir, ixtiyar nədir, xalxa. Yadımda deyil, neysə, xalxa nə qalıb, qaşa düzdürmüşəm, yarım deyibdir. Qaşa düzdürmüşəm, yanılmamsa mahnının sözlərini oxumaq. Makyajıma da bayıldım. Hə, Səlim, amma qəşəyə Səlim qəşək. O günlərin bir mağaza var yanımızda. O gün dedim Səlim o günü. Burada satıcı xanım var, deyir ki, hər gün deyir, tez-tez görəmək sizi kocişinizlə gezəcəm, kocanızla. Deyirəm, kocişim filan yoxdur, oğluşumdur, oğluşum. Oğluşum. Ya, mən cavan görünürəm. Hə, mən cavan görünürəm. Oğlum olduğum bilmirəm. Çox xoşuqla qardaşımdır. Hələ kocam da biliblər, həyat yoldaşım. Gəldik Dostluq Kinoteatrının yanında. Səlimə buradalar qəribə gəldiyi üçün, illər öncə burada olduğu üçün çox qəribə gəlir. Elə can mana, can mama deyə deyə qalıb ki, yəni bura haradır? Dedim, zooparka gedim, sonra dedim, yox, hələlik bugün bayaq dediyim kimi aşağı gedə bir yer və ora baxacaq. Sonra bir gün də gələrik. Biz də parkın yanına 17 gün öncə gəlib bu ətrafa. Sonra buralarda zooparkı da taparıq. Hadisə paralel küçələrin birində olmalıdır. Bir gün də zooparka gedərik. Əlbəttə ki, storylər, vlog çəkərəm sizin ki. Zooparkdan inşallah. Səsim də birdən-birə nəsə oldu, xırıldadı, tutuldu. Oldu, mən deyilə alergik. Canlı. Deməli, girdim o mağazaya. Adın çəkməyəcəm. Reklamı yaşayıb sonra. Birinci mağaza çox dar idi. İkinci satıcılarına xoşum gəlmədi. Heç profesional deyil. Sahibələrinin gözəlliyinə, sahibələrinə yaraşmır. Yəni, həyatda sahibələrinin birini görmüşəm ki, gözəl xanımdır. Həyatda ünsiyyətini bilmirəm. Media, sosial mediada çox mədəni ünsiyyəti var xanımın. Yəni, onun adına yaraşmır o cür. İkinci xanım sahibələrinin və sahibələr deyə sahibəsi və padoqatçıq belə deyək. Xanımın sahibəsini görmüşəm, məndən də şəhər kiçikdir, çox gözəl xanımdır. Yəni, klasik müdaxilələr olsa da çox super xanımdır həyatda. Ünsiyyətini həyatda bilmirəm, bloqunda çox mədəni ünsiyyəti var. Nə isə, satıcılardan xoşum gəlmədi. Orada panço idi, manto idi, nə idi, mənim bir dənə var mı idi? Elə mən elə dedim, ona uyğun olacaq. Materialı filan xoşuma gəlmədi. Şəkildə çox gözəl idi, hətta fikirləşdim şəkildə 60. Deməli, biri 65-75 arası belə deyildi. 60-75 arası bu qiymətlər belə. Mən istədiklərimin dəyməzdim. Dəyməyinə dəyməzdim. Yəni, dəyməzdim. Bir dənə də şaket, yəni ki, malı şaket forması. Xanımlar çox gözəl olduğu üçün sahibələri və yaxud biri sahibəsi, biri fabrikası və sizin sahibəsi çox gözəldir. Model dinləyəndə. Bir dənə də elə fərq. Maldan paketlər var idi qaşdaşlarla, modelin, yəni özlərinin əynində süper idi, qaşları tökülmüş filan. Yəni o tipi şeyləri Eko'dan, Oktay'ın mağazasından filan tapmaq olar 25-30 filan. Oktay'ın mağazasına gəlincə, mən Oktay'ın mağazasını 101 dəfə, 1001 dəfə göstərmişəm və mənim storylərimdə yatıb duran amma postlarıma like qoymağa can çəkən, bəlkə də bir dəfə qoyur, heç onu da görməmişəm. Bir xanım yazıb, Oktay'ın mağazası haradadır? Gözəlim. Rəhmə xanım, zəhmət olmasa deyərdiniz, Oktay'ın mağazası haradadır? Gözəlim, birinci
Mən aktiv olmayanlara cavab yazmam. İkincisi, şoxsuz mən azam. Bir dənə yaz. Mən 1001 dəfə, yəni pusdur, reklam deyil. Sadəcə xoşum gəlmək acıdan və Oktayın da xətrin insan kimi, qardaş kimi çox istəyirəm. Onu 1001 dəfə göstərmişəm. Bu bir. Gördüm, sərin formadır. Nəyəsə, 1001 dəfə göstərmişəm. Hətta şalvarı aldım, 10 manatlı şalvar göstərmişəm. Deyilməmişəm. Sabahsı günü həmin modeli gördüm Oktayda var, attım onu story-ya, düzdə adını təqil etmədim, amma tıklayıb keçəndə görürsünüz ki, hansı mağazadandır. Ona da baxıb, baxmayaraq ki, 1001 dəfə o mağazanı göstərmişəm, tıklayıb keçə də bilər, ona da baxıb və mənə yazır. Rəhmə xanım, Oktayın mağazası hansıdır, rəhmət olmasa deyərdim. Niyə? Əgər story-mdə yatıb durursunuz, ay gözəlim, siz qəşəng bilirsiniz Oktayın mağazası nədir, tıklayıb keçəm. Həmin o paylaşdığımı da gör. Yəni ki, reklam kimi çıxdı, amma eb yoxdur. Götürdüm, onu attım oraya, yazdım ki, dünən aldığım və əynim duruşumu göstərim, nəsə belə bir şey yazdım. Tıklayıb keçmək olar da, biraz öz-özü əziyyət salın da, kaloriləriniz gedər. Toxumda barmaqlarınızı əziyyət salın da, kaloriləriniz gedmişdir. Mən onda özümə qarşı bunu hörmətsizlik qəbul edirəm. O sinədən sürətlə yazdım. Sən aktiv izləyici deyilsən, gözəl xanım. Bir dənə postuma rəva görmürsən, bütün günü yatıb durursan, sabah yeməyini, günorta yeməyini, axşam yeməyini story-mdə yiyirsən, amma yenə də diqqətçil deyilsən. 1000 dəfə göstərdiyim şeyi təzədən məndən soruşursan, bu bir. Aktiv deyilsən postlarında, paylaşımlarında, bu iki. Mən üstünü tıklayıb keçib, onu da əziyyəti salmaq istəyirsən, üç mən yəni özümə əziyyəti salmalıyam, mən bunu özümə qarşı hörmətsizlik bilirəm. Sənin mənim mağazalara girməyə icazə vermir, məndə nəsə almaq istəyirəm. Həm, mantoya qalınca yanımızda Şaçalda Lady Boutique var, orada #reçmadır. Valla şəkildə qəşəngdir. Düzünə qalsa yalan nədir, indi necə çıxacaq bilmirəm, gedib realda baxanda. Amma yəni, mən nə vaxt getmişəm, realda olanla eyni olurdu. Burada fərqli idi, xoşum gəlmədi nə mağazadan, nə modellərdən. Satıcılar etsəmədim. Çox köbut, belə başdan soğudu yola salırdılar. Halbuki xanımlar onlara maaş verir, yəni satış. Hal-hazırda satıcı da deyirlər, onlar satış konsultantları, satış məsələçilər. Gəldik Gizmola, Səlim icazə versə, girərik. Səlim Nənzaranın qabağındayıq, orada Kiko açılıb, gedək Kikoya yaxınlaşa, görək nə var. Şeydə, Kikoda bu rəng xoşuma gəldi, o bir dənə makta rəngi vardı, ona bənzətdim onu, ona görə. Deməli, Zara-ya qalınca, Zara-da... Qapmaq olur, həb. Zara-da dükilərə baxdım, ətirlərə. İnanın, böyük, kiçik, orta. Ağzını vurdum, tündünü, külünü, obursunu. Hamısı eyni, axıq Səlimin də əlinə vurmuşam. Görün, bəlkə mənim burnum xarab olub. Son qızlar da dedi ki, orada cavan qızlar vardı, onlar da dedi ki, xanım eynidir. Qalıcı deyirdirəm ki, məndə keçmişdə olqa bir xanım qalıcı edirəm ki, keçmişdəkilər qalıcı idi. Axıqın bu yaxında xanımı tutulamışam da. Və Temptation axtarırdım, deyilə Baccarat oxşuyur, mən də Baccarat'ın kolleksiyasını yığıram. Tapa bilmədim, nəyəsə. Baxaq yuxarı Səlimlə. Oturduq əcdaha dönərdə, yeri taxdıq. Administrator axı taxdı, sağ olsun. İnzibatçısı. Oturduq, heç kim götürmədi sifariş. Biz durduq, götürək sifarişi gedirdim, yox gedirdim. Heç kimizdən heç nə götürmədi, biz də gedirik. Gedirik, McDonald's-ı sevimli, McDonald's-ımızdan qarışıq. Yer tapdıq, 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 Pomadam Cook olacaq, 104 rozundan aldım. Düşdük indi aşağı ikinci mərtəbə, ora hər zaman kimi basa bastı. Buram da oradan nədir, valla bilmirəm, düşkün çıxıb, içərdən kapilarımı partlayıb, xalımı da, bəli baxıram, xalıb, həqiqətən bilmirəm nədir. Və Səlimlə gedirik, nəriyə gidiyor, orası bilmirəm, elə ki, buralarda fırlanım. Səlim məni bir qədər əsəbləşdirdi. Gəldi, əliz alır, adətən elə eləmdir, dostlar, acımışdı o üçün. Yeməyi də gətirəncə, yemək asan deyə yer tapmaq südümdür, ona görə. Nələr var, Azərbaycan kələqayı, butalı.
bayaqlar nə danışırdım? Neyse, o magazindən danışırdım. Axı biz 28 moldan çıxdıq, gəzə-gəzə gedirik. Havamızı dəyişə-dəyişə. Deməli, burada bir palto təyər var idi, amma jaket malı kimi. 100 manat. Yəcə gəlir, mən sizə bilmirəm, göstərmişdim. Yox, ağlı, qaralı, belə bizə belə jaket göstərmişdim, qalın. Hətta dedim, paltoya oxşur, Ekodan almışdım. Eyni onun malından 25 manat almışdım Ekoda. Bilirəm, başqa yerlərdə 70 olur, 60 olur. Yəni, xoşum gəlmədi. Lahmacun da ki, 2 dənə götürmüşdüm. Mən çox yiyə bilmirəm, çox şey. Operasiyada qeyb başa çıxamıram ödümlə. Deməli, yarısını mən yedim, bir yarımında Səlim yedim, amma Səlim başıma oynayacaq. Elə gözəl hava var, elə gözəl hava var, tüklər demiş, mis gibi. Girək buradan bir dənə Neptundan su alaq, içək. Səlim də su istəyirdi. Girək içək. Belə, getdik Neptuna, su aldıq, energetik aldıq. Səlim öz, suyunu nətər içdisə, energetik içdin, onu almamışdım ki, davranışı qalxmasın. Aldıq, indi hava mis gibidir, mis gibi. Nəsə əsəbləşib Sərim, niyə əsəbləşib bilmirəm. Tökələr demiş, mis gibi. Bir şey hava var, adam elə gəzmək istəyir, gəzmək. Çox bir qədər ayaqla gedək şeyə. Yadır. Bir şey deyəcəm, baxın, da baxınacaq. Bax. Şeyd gəlib, su idarəsindən, Orxan. Çoxlandı, əməkdaş su idarəsinin sərğacı. Cavan kişi. Yəni, belə mədənin adamdır, sağaç yoxlamağa, mənə xəbərim yox, yabır olub. Onu sonra da ki, sən bura qoymuşsan, bu ağac kimi. Duram, nəyə şax dayanmır, şimdi sağaç şax da dağılır. Baxıb görürəm ki, salfetka, içi nə bilim, kosmetika silməyib, nədir. 100% əminliyinə deyərəm, mənim üstündəki qonşularım. Yəni deyir, rezi üçün ağlayan, imam üçün ağlayan da biraz rezi üçün ağlayan. Ata durub gütməyəcək ki, ata gedir yazıq bədbəxt, biz deyir, yazıq deyil, elə də o donlan taydı. Nəysə, pul qazanmağa. Ananın dünya aləmi də içində deyil. Oğlu çıxdı şeyə, balkona. Evdə nə qədər apelsin, mandarin, zırhqır, nə meyvə var, hamısını atacaq yerə. Qapaqları atacaq yerə, ananın elində deyil. Ana havalıdır da. Orası havalıdır deyəndə ki, onların fikirci uşaqdır da. Uşaq nə nədə eləyə bilər. Onu biləm, onların... Bu vaxtın remont eləyəndə təmir edir, ustalar da elə öz ağıllarında idi. Şaxda da xarab olmuşdur, bu da ödədiyi adamın insan xarab, kişi də var bilən şey. Bir dəfə sudanmışdı, arvaq deyir, yox bizdəndir, arvaq da belə yumru göz arvaqdır, yumru gözlərin çoxu yalancı olur. Elə adamın yüzünə baxa-baxa yalan deyir, sonra aydınlaşdı, onda biz də onu da ödədi, su axmış. Neysə, şaxda da şöçüklər xarab olmuşdu, usta saxmış. A, bu uşaqlarına bax da. Bunu da oğlan atmıyor ki, bunu da qızlar, hələ deyirəm qızlar, hərbəl yaşlar, qızlardır. Özü inanmıram atam, baş xarab deyir ki, hekar vaxtdır. 40-a yaxın yaşı var, dur, baxsın onu orada. İndi bəlkə qız uşaqlardır, anadan gizlin kosmetika çəkiblər, nədayım. Atın məhkəb sumkozu. Məhkəb sumkozu izləyir. Nə bilim, atıb atarızın içində qoyum, məhkəbdə tuvalətə gedəndə çıxarıb atarsın. Elə gərək uşaq deyə atasız. Bala tərbi yoxdur. Sonra inciyirləri, malta bu saat ondan sonra vur çatlasın, vur oynasın da. Bu uşaqların rejimi zadı yoxdur ha, atı ilə, ananı ilə diz-dizə oturmalıdırlar. Aşı diz-dizə otururlar, qara cəhənnəmə otursun, ne verdiklər, tərbi özlərinə qismi. Amma, yəni gələcəkdə onların üzü qarı olacaq, ağ olacaq, öz işləridir. Amma, uşaq deyə atan, o idi. Yəni ki, gözün qabanda uşaq balkondan baxır, şay içənə qoymurlar. O nə oğlanın, nə qızlar. Eyni və deyil də, evim əvvəl elə bilirdilər ki, Səlim atır. Dedim, yox, bizdə Səlim var, incə əlinin altına meyvi yoxdur. Səlim özü də atsa, başmaq atır, biz də qeyb onu atırıq. Çünki başmaq qiyməyi sevmir, çıxardır ayağından atırıq. Belə şpilka ata bilər, ondan oyanası yoxdur. Ona mani olur ki, şpilkalar çıxardı, paltar çəkildir. Arvadın dünya aləm vecinə deyil. Keçən dəfədə bunlar təzə köçəndə, hələ onda bizlər balacaq uşaqdırsa, oğlan yox idi ki. Ooo, zəyin rublatimiz qaqaş kartuşka soğan atıdır, möhüşdürür, biz də kartuşka soğan atılmır axı. Aydın aşıb ki, üstümüzdəkilərində. Yə, dur da, bir görmürsən, körsan ayar var. Özü də hamı edir ki, müəllimliyi qutarmışam, pedagogdur.
Düz deyirlər, müəllimin uşaq tərbiyəsi olur. Olar, müəllimlər incimesin, o kadar müəllimlər görmüşəm uşaqları, gülkün tərbiyə, yəni prosto belə bir ifadə var. Məhz bu ifadə bunlara aiddir. Əvvəl dedim, ayla, bu qanlı əskidi, nədir, iyrən götürmüşüm, sonra şeylə, kloklu da əlmə keçirmişim. Sonra görürüm, kosmetikadır, laktı nədir, siliblər. Biz də o safiqqadan yoldur, mən də safiqqadan durub şaxtı atan deyiləm, ha. Durdan abur həyə yoxdur ya, valla onlar da abur həyə yoxdur. Sonra da deyirlər ki, namaz qılıq, oruç tuturuq. Mən də qorxuram deyir, arvaq deyir. Valla, o adam ki, başqaları inciməsin, əlində namazı orucu, Allahdan qorxuram deməyə bayraq elədi, inanın, ondan pisi yoxdur. Allahdan qorxursun uşaqları tərbiyə elə bu bir. Namaz qılıb oruç tutmaqla müsəlman olunmur. O səndən Allahın arasında olan ibadətdir. Uşaqları tərbiyə elə də. Başa düşürəm, indi bəlkə qız uşaqları, baba oluyam mən, bəlkə siliblər. Bəlkə götürüblər özlərini də, anı nəyisi silib götürüblər, atıblar orada. Valla mən sizə deyim, onların villası olmasa, ya, hara köçürlər, köçsünlər. O tərbiyə ilə həmişə qonşular onlardan narazı olacaq. Baxırsan da ki, belə nümə dəndir, yolda düzdən normal aparırlar. Uşaqlar deyim ki, yolda pis aparırlar, yox. Bəlkə atanan yanı deyil aparırlar, bilmirəm. Özləri də deyəsən, izləyir mənim. Həm izləyirdilər, yəni izləyirlərsə, arvad baxar. İstəyir, abırsız şeydilər. Rəng qulaqlarından girir, o qulaqlarından çıxır. Bir pisi heç nə olmayacaq ki. Xoşdalamayın, İslami qayda qanunu. O, İlhamə Quliyeva deyirdi, deyir, mən ölməyəcəm, mən neçə yüz il yaşayacağım. Rəhmətli İlhamə Quliyeva, Allah rəhmət eləsin. Yəni, sənətinə hörmətim var. Mənim tabutum deyil. Qoz ağacından nə olacaq, nə olacaq, heç nə də olmadı. Heç Allahın bir çay ehsanını verən olmadı. Var dövlətdə heç bilinmədi kimə qaldı, bacılarına qaldı, kimə qaldı. Yəni ki, bizə onsuz da heç nə olmayacaq demək, artıq Allaha asi olmaq deməkdir. Ondan sonra uşaqla tərbiyə və biz atan. Ya da ki, şəhər evində, mərtəbəli evdə yaşamağı öyrən. Ya da ki, villa al. Arıva deyilən villa alsın. Villa almazsa siz dəhşət. Sizə toka villa, həyat evləri yaraşa. Arqon tərəfdə olmamışdı. Burada yeni bir doğru açılıb biz gəlməyəni. Mən başa düşdüyüm qədər şirniyyatı Bahar Store-un yanında. Bu da həmişə adam elə bilir ki, heç kim iş yoxdan. Bu günləri adam azdır. Bu market Şahinin bir bölməsidir. Şahin aksesorisi var, inşaatçılarda kepsiniz. Markiz son bir taydır ki, Səlim qoysa baxaram markizə. Aymik müəllimi də çirik telefon gördüm kameran. Aymik müəllimi də Şahin aksesorisi deydi, müdürüdü. Belə bir üzü aldım. Buradan ayrılanan yeri var imiş. Düz demişəm ki, şey almayacağım göyək ki, bir üzü amma çox boşum gəldi. Gələcəkdə bunun bu Hürrəm Sultanın üzüyü tipdədir. İstəyirəm inşallah qızılını sifariş vereyim. Bir tane de bordo rənginde çalma abadokları yoktu, ondan aldım. İstersen. Rəngi bu. Mən abadok sevənəm, o yüzden. Özümü xarici turist kimi hiss elədim deyil. Elsivaki ki burada var idi millet. Ben neçə ay deyə bura gəlmirəm. Bizim Elsivaki ki tez açıb, Elsivaki kini sevirəm. Mən de laf xariciler kimi əhlimdə video çəkirəm. Ümumiyyətlə mən bu arxitekturanı çox sevirəm. Amma bugün yenə də az, daha azdır adam, nəinki elə belə də. Səhərin də deyəsəm, sotki yorulub. Pomadamın altında şey çəkmişdim, siz deyin. Karandaş. 202, nə idi onun adı? Kabari tuşu da var, o da yadından çıxdı. Kabaret tuşların firması nədir, brendi nədir, bax o. Mən onun 202-sini çəkmişdim, üstünə də bayaq göstərdim dodaq var. Altdan ümumiyyətlə, o karandaş çəkəndə pomadam çox qalır. Collins var idi, amma Elsivaki gün görməmişdim. Buradan Səlimin boğazı ağrıyardı. O yüzden istəmirdim ona dondurma alım, amma qırğımdan davı ilə saldı mənim McDonald's'a. Orada da ekspres işləmir, içəridən zikrit edir ki, içəridə işləyirdirə, bəlkə də gələcəyik. Bir dərz aldım içəri, baka iki nəfər növbədə var idi, onu gözləyəncə, üzüyüm də bombadır, bombastik. Baka onu növbədə gözləyəncə, mən belə tipdə var idi üzüyüm. Amma məndə adı bu cür deyil də, o oradakı əsr Hürrəminki kimidir, evdədir. Taxmışdım, yadınıza gəldim, neçə dəf taxmışam. Başım bu tip üzüklər xoşduram. Səlim oradakı növbəni gözləyəncə, bəlkə də məni öldürəcəkdir, dağıtma, yatam.
bığlarına çəkişim, bığlar dondurma olurdu. Bilmiyorum, benim kameram niye böyle göstermiyor? Hə, buradan şey sınıf koruyucu şişesi ona göre. Dondurmasını yiyəncə abadokunu da göstereyim. Belə bir abadokdum. 5 manat idi yanımda. Mənim hoşum gəlir belə ki abadokdan. Qaqqas mən bordo rəngində axtarırdım. Qəşəng rəngdi. Payızın çalarlarım. Ümumiyyətlə buralar çox qəşəngdir. Ora sizə antik. Ay çox sağ ol canım mənim. Aşkım, səhərdən dava eləyirik ya aşkımla. Səhərdən üstbaşı dondurma olub siləncə dava eləyirik. İndi mamasına kemik eləyir, alim nə alıb, baba dokunu, süt qoşuna. Biz beləyik, dalaşırıq, bağış, barışıqla itdi. Hə, nə edirdim? Bura mənə antik Yunanların xatırlardır. Qədim Yunan tarixində olan, baxın. Görün nə gözəldir bura. Antik Yunan amfiteyatrları falan olurdu. Buranı xatırladı. Payızın çalarları. Hər dəfə deyirəm, bura mənim uşaqlığımı xatırladır. O karusel var, o buradaydı. O binanın altında Aras kinoteatrı var idi. Orada Nərgiz kafesi vardı oralarda. Və o Nərgiz kafesində dadlı dondurma verdilər. Üstündə belə bilim dırnaq boyda gül varinyası qoyurlar, gül mürəbbəsi. Amma o günlərin öz özəlliyi var idi. Belə bir kar. Burada prosta karusel, yanılmamsa bizdə açıq karusel. Amma belə at var idi, maral var idi. Xoşlayırdım bu karuselə gəlməyə. Anam gətirir demişim ya. Ona görə buralar mənim uşaqlığımı xatırladır. Bura həmişə gözəl olub. O vaxt bir başqa gözəl idi, indi bir başqa gözəl.